Sosial və ənənəvi medianın erməni segmentində Paşinyanın istefa verməsi xəbərləri dolaşır. Müsavat.com xəbər verir ki, Ermənistanın baş naziri günlərdir ortalıqda yoxdur. Lakin Paşinyanın mətbuat katibi Mane Gevorgyan bildirib ki, bu dezinformasiyadır. Maraqlı budur ki, Paşinyanın istefası ilə paralel Şuşanın Azərbaycan ordusunun nəzarətinə keçməsi və Xankəndinin təxliyə edilməyə başlaması xəbərləri yayılıb. Bunlar isə nə dezodur, nə də yalan.